Səudiyyə Ərəbistanında baş verən dramatik hadisələr bütün yaxın şərqdə narahatlıq yaradıb. Dünyanın ən varlı insanlarından biri olan Səudiyyə şəhzadəsi Əl-Valid bin Talal da daxil olmaqla bir sıra hökumət nazirləri və investorlar həbs edilib. Prezident Donald Trump tweet yazaraq baş verən təqibə qarşı dəstəyini bildirib. Dövlət Departamentinin sözcüsünün də reaksiyası fərqli olmayıb. We continue to encourage Saudi authorities Biz Səudiyyə rəsmilərinin korrupsiyada ada hallanan məmurları ittiham etməyə davam etməsini dəstəkləyirik. Biz Səudiyyə hökumətindən bunun ədalətli və şəffaf bir şəkildə edilməsini gözləyirik. Bu mövzuda söyləyəcəklərim bu qədər. I'm not going to have a lot for you on this matter. Dövlət Departamenti Prezident Trumpın dəstəyi ilə razılaşmadığı barədə sualı Ağ Evə yönləndirməyi təklif edib. Analitiklər deyirlər ki, Səudiyyə rəhbərliyi yayılmaqda olan korrupsiyaya qarşı mübarizə aparmaqla çətinliklərə cəsarətlə cavab verməyə çalışır və bununla da əsas rəqibi olan İrana qarşı çıxır. Onlar bu həbslərlə ən azından korrupsiyaya qarşı hərəkətə keçir. Narahat edici məsələ odur ki, həbs edilənlər güclü insanlar olduğu üçün qarşıq nəticələr yarana bilər. Məsələn, yarım trilyon dəyərində pulu olan insan həbs olunub. Təsəvvür edin, bir gün yuxudan oyanırsınız və görürsünüz ki, Bill Gates və Warren Buffett həbs edilib. Bu iqtisadiyyata necə təsir edər? Kütləvi həbslərin bölgədə qeyri-sabitliyə gətirməsi ilə bağlı suala cavab verən Hatter, bunun regiondakı qüvvələrdən asılı olduğunu bildirib. Hesab edirəm ki, biz regionda sabitliyi pozmaq məsuliyyətinin kimdə olduğunu bilirik. Biz İranın Yəməndəki, Suriyadakı fəaliyyətlərini gördük. Bundan başqa hər yerdə İranın əlini görmək mümkündür. Bəzi ekspertlər düşünür ki, bazar günü Livanın baş naziri Saad Həridinin Saudiyyə Ərəbistanından istifa verməsi bölgədəki münaqişəni alovlandıra bilər. Əmirin sözlərinə görə dövlət katibi Tillerson gərginliyi azalda bilər. I believe that Secretary Tillerson İnanıram ki, Tillerson'un Exxon'da illər boyunca körfəz ölkələr arasında ədavət və münaqişəni idarə etməsi ona kifayət qədər bilik və bacarıq qazandırıb. Tək sual Prezident Trump'ın bunu istəyib istəməməsindədir. The question for me is whether or not President Trump would like that. Əmir bildirir ki, əgər Trump ölkə daxilində olduğu kimi yaxın şərqi də silkələtmək istəsə, bu çox təhlükəli oyuna çevrilə bilər.